Scusate. Da brigar. Çok geçti. Və bu eksponat nəsə saxlanmışdı o vaxtdan. Bəli. Sonra bizə gətirib kimsə nəsə bir hərə bir şey gətirib. Hədiyyə olaraq. Bir də yəni biz muzey açılanda bura. Bəli. Yəni onlar bizə hədiyyə kimi fiksal baxır eksponat. Amma bizdə sayılır ki, kitabda adamız ona görə. Bizdə birdən belə deyək də sənət imla cümləsindədir. Sürət namısı da belə fotokopiyalardı. Bir də pullar var, orada pulları da var. Yəni, üç nəfər idik bura baxan. Fond. Şeydi, fakültəydi, tarix fakültəsiydi. Burada, bura kitabxanaydı. Onda işləyirdi.